Azərbaycan Respublikasının vətəndaşı xaricdə kommersiya fəaliyyəti ilə məşğul olduğu təqdirdə öz ölkəsində vergi öhdəliyi yaranırmı? Rezident vergi ödəyicisinin gəliri onun Azərbaycan Respublikasında və onun hüdudlarından kənarda əldə etdiyi gəlirdən ibarətdir. Müvafiq olaraq Azərbaycan Respublikası vətəndaşının Respublikadan kənarda əldə olunan gəlirləri Azərbaycanda vergi tutma obyektini təşkil edir. Belə gəliri əldə edən şəxsin fəaliyyəti, sahibkarlıq fəaliyyəti hesab olunmaqla, həmin şəxs yaşadığı yer üzrə vergi orqanında gəlir vergisinin ödəyicisi kimi uçota durmalı, əldə etdiyi gəlirdən bu gəlirin əldə olunması üzrə çəkilən sənədləşdirilmiş xərcləri çıxmalı, qalan məbləğdən 20% dərəcə ilə vergini bəyan etməli və ödəməlidir. Vergi məcəlləsinin 127-ci maddəsinin müddəalarına uyğun olaraq, rezidentin ölkə hüdudlarından kənarda Azərbaycan mənbəyindən olmayan gəlirindən ödənilmiş gəlir və ya mənfəət vergisinin məbləğləri Azərbaycanda vergi ödənilərkən nəzərə alınır. Bu zaman nəzərə alınan məbləğ Azərbaycanda həmin gəlirdən və ya mənfəətdən müəyyən edilmiş dərəcələrlə tutulan verginin məbləğindən çox olmamalıdır.